Dünyamızda her yerinde problemleri var. Ona göre de biz ilk növbədə ordumuzu sağlamlaşdırmalıyıq, gücləndirməliyik, təmizləməliyik. O ki qaldı bu Tərtər məsələsində həbs olunanlarla bağlı qəbul olunan qərarlara dostlar. Hələlik qısaca onu deyim ki, bu arada geniş danışacağım. 6-cı gün ya bazar günü. Qəbul olunan qərarlar Gəncə Apellyasiya Məhkəməsinin qəbul etdiyi qərarlardan mən belə başa düşdüm ki, hakimlər İlham Əliyevin tezliklə hakimiyyətdən gedəcəyinə ümidlidirlər. Və yaxud da Azərbaycanda tezliklə hansısa çaxnaşmaların olacağını gözləyirlər. Soruşa bilərsiniz ki, sənin bu dediyinlə hakimlərin qəbul etdiyi qərarın nə əlaqəsi? Eləmi? Dostlar, hamınızın gözü qarşısında biz bu işi aparırıq. Burada gizli heç bir şey yoxdur. Artıq məmə yeyəndən pəpə deyənə qədər, 7-dən 70-ə qədər bütün qadınlı, ikili, uşaqlı, böyülü hamınız bilirsiniz ki, Tərtərdə şərlənən, işgəncəyə məruz qalan, dövlətə xəyanət ittihamı ilə həbs olunan adamların əməlində cinayət tərkibi olmamağı cəhənnəmi cinayət hadisəsi olmayıb. Əslində baxsanız orada cinayəti törədənlər həm o işgəncəni təşkil edənlər özləridir. Generallardır. Başda Nəcməddin Sadıqov, Zakir Həsənov, Nəcməddin Sadıqovun bacısı oğlu Ramil Əsgərov, korps komandirləri Hikmət Həsənov, Mayıs Barxudarov, o vaxtı korps komandiri müavini olmuş Qiyas Abbasov, sonra 3-cü korpusa komandir qoydu birində. Nədir Mirzəyev, nədir onun adı? Bir dəqiqə onları mən tapım. Kimdir bunlar deməli? Hətta biləsiniz ki, bu Vəliyev indiki qərargah rəisinin özünün də orada iştirakından söhbət gedir. Orada şəxslər olubdur. Sonra General Bəkir Orucov, Mayıs Barxudarova dedik. Hilal Nəcəfov General şəxsən özü dindirmədə iştirak edibdir. Pərviz Pirməmmədova işgəncə veribdir ki, Polad Həşimovun üzündə dursun. Hikmət Həsənov dedik. Sonra Elxan İbrahimov, Natiq Əliyev general, tip general qəssablar. Bunlar hamısı orada əlləri var. Və Mübariz Rzayev. Bunların hamısı iştirak edib. Prokurorluq sistemindən isə başda Zakir Qaralov olmaqla. Sonra onun müavini Rüstəm Usubov. Hərbi prokuror. Xanlar Vəliyev, onun müavini Şəfa Dimranov, onun müstəntiqləri, idarə rəisləri, sonra hakimlər, vəkillər, böyük bir cinayətkar bandadır, qrupdur bu. Bunların hamısı bir-bir müəyyənləşdirilib, cəzalandırılmalıdır. Görünür, bunlar fikirləşirlər ki, İlham Əliyev bu Tatarla bağlı məsələdə indi qarşısına qoyduğu məqsədə çata bilməyəcəkdir. O devirəcəklər və yaxud da nəsə olacaq Azərbaycanda. Niyə bunu deyirəm mən belə qətiyyətlə? Yenə deyirəm, göz uzun qabağında baş verib hər şey. Hamı artıq bəllidir ki, cinayətkar kimdir və ən vacibi də bu həbs olunanlar və işgəncəyə məruz qalanların heç birinin günah azadı yoxdur. Cinayət hadisəsi yoxdur əməllərində. Bu da buraxılmalıdır. Amma bir baxın, Ali Məhkəmənin plenumu qərar qəbul eləyir. Yarımçıq. Halbuki Ali Məhkəmə plenumunun hüququ var idi ki, elə orada qərar qəbul edəndə həbs qəti imkan tədbiri dəyişdirməsini də yəll eləsinlər. Hökmü dəlillər qoyasın, bəraat versinlər və s. İxtiyarı var, ləğv eləsin. Dedi, ləğvədi qaytardı Apellyasiya Məhkəməsinə. Apellyasiya Məhkəməsi əsasən vətənilər birinci instansiya kimi işə baxır, yəni mahiyyət işə baxır. Apellyasiya Məhkəməsinin hüququ var ki, mahiyyətcə hökm çıxarsın, yəni bəraat verməli idi. Bıraq, dərhal buraxmalı idi. Amma bilsin nə baş verib. Vəkillər məsələdə qaldırıblar ki, adamlar haqqında həbs qəti imkan tədbiri dəyişdirilsin. Hakimlər onu eləməyiblər. Bilə-bilə ki, o adamlara günah yoxdur. Artıq bütün Azərbaycan xalqı, siz hamınız bilirsiniz ki, uşaqlara günah yoxdur. Amma o binamus hakimlər, baxın ha, təmin eləməyiblər. Ləğv eləyib göy hökmü, təzdən uzadırlar, qaytarıblar Tərtərə. Bir 10.000 nəfəri qaytarıblar Gəncə Hərbi Məhkəməsində birinci instansiya kimi baxmaq sözü. Bu da deməkdir, o deməkdir ki, İlham Əliyev orada nə baş verdiyini artıq bilib, başa düşüb.
Göstəriş verib ki, tədbir görün, buraxın bu adamları. Bu hakimlər isə bunu icra eləməyə əvəzində prezidentin bu göstərişini, öz cinayətlərinin nəticələrini aradan qaldırmaq əvəzinə işi uzadırlar ki, bəlkə vəziyyət dəyişdi, bəlkə vəziyyət dəyişdi. Bu fikrin də başında duran şəxsən Xanlar Vəliyevdir, bu arada dəqiq məlumatım var. Hakimlərə təzyiq eləmək, baş prokurorluğa təzyiq eləmək, astaram, kəsərəm, deyərəm, nəyin deyərəm. Bir-bir şantajla məşğuldurlar. Yoxsa hamıya bəlli olan bir şey var ki, bu uşaqların günahı yoxdur. Gəncə Apellyasiya Məhkəməsi, sən niyə adamların haqqında həbs qəti imkan tədbirini dəyişmirsən? Niyə bunlara bəraat verməyibsən? Niyə? Sizdən soruşam, mənə səhmətənlər. Aranızda bilirəm ki, 5000-dən çox bu dəqiqə, yox, yenib 4300 nəfər indi. Bu 4300 adamın, deyək ki, 327-si olsun şey, hüquqşünas. 4000 hüquqşünas deyirsiniz. Sizə bir sual verəcəm, xahiş edirəm, amma fikrini buraya yazsın. Mənim özüm üçün də maraqlıdır ki, sizin nə düşünürsünüz, sizin yanaşmanız necədir bu şeylərə. 5 il bundan qabaq, hadisə isti-isti olarkən, cinayəti sübut edə bilməyənlər, işgəncəyini saxta cinayət işi hazırlayanlar, 5 ildən sonra sizcə hər hansı bir sübut tapa biləcəklərmə ki, dediklərini təsdiqləsinlər. Siz də işləşirsiniz. Xaric edin, amma öfkin yazsın. Sadəcə olaraq bir dərtləşir, bir edin, vaxtınızı aldım 15 dəqiqə. Düşünməyəsin, bu sual verirəm sizə. Sabahı da düşünün. Çox xaric edirəm sizdən. Mütləq, bazar günləri də düşünün. Bu sözüm yadınızda qalsın. 5 il bundan qabaq, hadisə isti-isti. Əllərində yox, faktlar var, satılan tanklar, zorlanan əskərlər, nələr, nələr. Heç bir şeylə bilməyənlər, 5 ildən sonra sübut tapıb o işi başa düşmədim. Harap, nəyə necəyirlər? Bu qərarı qəbulün hakim sənin alçaq daş başına daş düşsün Apellyasiya Məhkəməsinin hakimlərini deyirəm mən, Gəncəni. Namusu gədələr, ay haramzadalar, ay arabadın alt faltarını başqa kişilərin bunu alan gədələr, alçaq namussuzlar. Onlar mənim vətəndaşlarımdır, mənim övladlarımdır. Onlar Azərbaycan vətəndaşlıdır. Onlara siz de belə nifrətlə yanaşırsınız. Niyə bu adamları məhv edirsiniz? İçəridə əslən vətənlər bir insanın bir saniyə belə qanunsuz qalması dəhşətdir, faciədir. Allaha qarşı asilikdir. Çünki bu həyatı, bu azadlığı, bu canı mənə Allah verib. Sən yox, bir namus alça. Qərar qəbul edim. Sən görürsən ki, artıq həll olub hər şey. Bu adamlar əməndə cinayət hasiləsi yoxdur olsaydı, onu çoxdan xanlar verib pürüyərdi. Da ermənilərə gedib yalvarmazdı ki, mənə sübut təşkil edəyim. Əslən vətənlər. Məlumat almışam ki, Xanlar Vəliyev ağıllı başlı pulla danışır ermənilərlə ki, güya təşkilləsinlər, bu deməli özlərində olan bəzi videoları göndərib onlara ki, oradan erməni saytları yaysınlar ki, baxın, belə bir şeylər olub o vaxt. Ha, kişilər, bu keçməyəcək, yes sizlər. Sən nəyin isən, Xanlar Vəliyev, sən bütün əməllərin haqqında bizdə məlumat var. Sən ətrafda deyirsən ki, hamı namusun sən kimi, yox. O da o qədər ləyəqdə olanlar var, görəcəksin. Hamısı ortağa çıxacaq. Hamı bezib sənin əlindən bura qədər. Əslən vətənlər, deməli, bunlar neyin iflər? O vaxtı bizim əskərlər, bu Qəhrəmanov, Cabir, Mikailov, Ruslan, Sənan Maşiyev, Elçin Əliyev, Polad Əzizov, bu qrupa var orada. Gedirlər Azərbaycan əsir və zabitlərini dövürlər, vururlar, aparlar, zorluyurlar, çəkirlər videoya və o prosesdə də Rusca, Ermənicə danışırlar. Ağlı baş, Ermənicə bilən bizim kəşfəsizlər var, onu biləsiniz. Bu dəstənin içərisində. Burada bir kortoteka düzəldirlər. Ağıllı başlı bundan şantaj eləmək, cəmatın əmlakçılara keçirmək. Bir abızlıqdır. Bir polkovnikə məcbur ediblər. Firması var imiş. Satıb verir bunları. O polkovnik hər də susur. Məndə olan məlumata görə hər ifadə də verməyib bu. Dirəşib ki, mən lazım nə işdir, istəmirəm. Çünki adamı zorluyublar bayraq üstündə. Sevinç xanım danışıb o barədə bizim efirdə. Ki, bu da başı edin bir dənə işləbəyib yoxdur. Git planşaya beləncəyilə. Bu gündə o adamı minirlər, istifadə edirlər. Malından mülk, hər şəni alından alıblar. Amma deyəsən, şəxsiyyətini də alıblar deyə adam özün bugün müdafiə edir, imtinə edir. Deməli, o videolardan bir insəsini göndəriblər ermənilərə ki, siz bunu erməni saatların vasitəsində yayın. Ki, deyin, bax ki. Deməli, ona görə bu Apellyasiya Məhkəməsinin əliyinə işi uzadır ki, Xanlar Vəliyev. Həmin o videolar çıxsın o tarağa, güya bu da ermənilə yaydılar. Və kişi,
Biz ne o baş verdiğini Azerbaycan halkı bilir. Siz bu yolla o murdar çirkin niyetlerinizi hayata geçirebilmeyeceksiniz. Hamınız həbs olunacaksınız. Sizi İlham Əliyev həbs eləməsə də mən həbs eləyəcəyim. Mən eləməsəm də mənə qismət olmasa da bir başqa Azərbaycan namuslu kişi çıxacaq ortalığa. Bu xalq öz içindən bir ləyaqətli adam tapacaq. Sizin nəslinizi kəsəcək ilə darıq beyin. Gəncə Apellyasiya Məhkəməsinin əsasında qərarının mahiyyəti budur. Bu adamlar uzadırlar işi ki, İlham Əliyev ya hakimiyyətə nəsə olsun, ya ölkədə qarışıqlıq olsun. Bunlar özlərini xilas eləsinlər. Bu da belə vəhşi alçaq adamlardır. Bu qədər cinayət törədiblər. Artıq hər şey ortadadır. Etiraf edəmək, üzr istəmək əvəzinə, istifə vermək əvəzinə adamlar dirəşiblər ki, oyun aparırlar. İnşallah Allah oyun pozanların ən xeyirlisidir. Darıxmayın, görəcəksiniz. Yordum sizi, axırınızı halal eləyin. Bilirəm ki, səsimdən də zəhləriniz gedir. Bu qoza sifətim də sizi bezdiribdir. Başa düşürəm mən sizi. Amma başqa çarəniz yoxdur. Məni dinləməyə məhkumsunuz. Məni dinləməyə məhkumsunuz. Mən də burada oturub sizinlə danışıb bildiklərimizlə deməyə məhkumam. Çünki bizim Azərbaycandan başqa vətənimiz yoxdur. Bizim bir dənə dövlətimiz var. İkinci bir dövlətimiz də yoxdur. Yəqin nə demək istədiyimi bildiniz. ...92.625 abunə ilə əzəm vətənlər, mən bugün sizdən ayrılıram. Gecəniz xeyrə qalsın, Allah məhəndə olun, özünüzə yaxşı baxın ki, sabah saat 21.00-da görüşə bilək. Hələlik.